Atam. Yazan və səsləndirən Küylü Nəccari Səid. Yuxudan oyandım. Pərdənin arasından işıq zolağı gözümə düşmüşdü. Elə bil çox yatmışdım. Başımda biraz ağırlıq var idi. Dünən gecə yatanda atamın oxuduğu mahnını açıb yatağa girdim. Mahnını dinləyə-dinləyə yatdım. Bu dağı bağ eylərəm, ay bülbüllər. Bu dağı bağ eylərəm, ay bülbüllər. Yanını çardaq eylərəm, ay bülbüllər. Yanını çardaq eylərəm, ay bülbüllər. Desələr yarım gəlir, ay bülbüllər. Desələr yarım gəlir, ay bülbüllər. Yolunu çıraq eylərəm, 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 ay bülbüllər. Çoxdan idi atamın səsinə qulaq asmamışdım. Atam Ay Bülbüllər mahnısını çox sevirdi. Sazlı sözlü qohumlararası yığıncaqlarımızda elə onu oxuyardı. Mən də o mahnını uşaqlıq illərindən öyrənməyə, oxumağa başladım. Cib telefonumu atama zəng etmək üçün götürdüm. O tezdən oyanırdı. Hələ səsim yuxuluydu. Səsimi eşitcək deyəcəkdi. Yuxudan təzə durubsan? Mən də, yox, biraz olar, deyə cavab verəcəkdim. Sonra atam, hə, düz deyirsən, inanmayan daşa dönsün, deyib qaqqıltı ilə güləcəkdi. Cib telefonumda atamın şəklinə toxundum. Siqnal səsi gəldi. Gözlədim. Açan olmadı. Bəlkə telefonu yanında götürməmişdi. Axı hərdən onu evdə unudurdu. Birazdan atam zəng etdi. Telefonu açdım. Tutqun bir səs danışdı. Salam, o nömrədən mənə zəng eləmişdilər. Mənimlə işiniz var idi? Tanımadığım yad bir kişinin səsi idi. Salam, dediyimdə birdən atamın bildir öldüyü yadıma düşdü. Yox, bağışlayın, yanlışlıqla sizə zəng eləmişəm, deyib telefonu kəsdim. Necə olmuşdu atamın öldüyünü birdən unutmuşdum. Onun telefon nömrəsini silməmişdim, saxlamışdım. Amma öldüyü gündən bəri heç bir dəfə də zəng etməmişdim. Atamın nömrəsini başqa birinə satmışdılar. Dünən gecə yatmamışdan qabaq atamın ən yaxın yoldaşı Kərim əmi mənə zəng etdi. Atamın ölümü onu çox üzmüşdü. Kərim əmi, Əhmədin ölümünü sindirə bilmirəm. Bilirsən, o mənim ən yaxın yoldaşım idi. Hər sözümü ona deyə bilirdim, deyib telefonun arxasında biraz duruxdu. Bilirəm, Kərim əmi. Yenidən danışmağa başladı. Səsi biraz tutqunlaşmışdı. Rəhmətli çox vaxt dükana gələrdi. Oturub danışardı. Bilirsən də, biz uşaqlıq yoldaşı idik. Məhəllələrimiz bir-birinə yaxın idi. Elə birlikdə böyüdük. Analarımız da yoldaş idi. Atam da sizi özünə lap yaxın yoldaş bilərdi. Sizdən bizə çox danışardı. Kərim əmi köksünü ötürdü. Sonra boğazını arıtdı. Hə, bilirəm. Mən heç kimə deyə bilmədiyim sözləri Əhmədə deyərdim. O da hər sözümü hövsələ ilə dinləyərdi. Telefondan kibrit çırıltısı gəldi. Sanıram Kərim əmi siqaret alışdırırdı. Sonra pləmək səsi eşidildi. Ardından səssizlik oldu. Allah sizə uzun ömür versin. Mən də atamla yoldaşdım.
Onunla çəkinmədən danışardım, deyib səssizliyi pozdum. Biraz utkundum, artıq nə deyəcəyimi bilmirdim. Kərim əmi də susmuşdu. Sanıram siqaretini bitirmək istəyirdi. Nəfəslərinin səsini eşidirdim. Ürəyim sıxılanda Əhmədin qəbri üstə gedirəm. Oturub onunla danışıram, dərdləşirəm. Başının üstündə də bir heyva ağacı əkmişəm, deyib güldü. Əhməd heyvanı çox istərdi. Atan gedəndən sonra tək qalmışam. Sirdaşım yox. Ürək sözümü heç kimə deyə bilmirəm. Mən çox... Kərim əmi qıldadı. Hönkürə-hönkürə ağlamağa başladı. Mənim də boğazımı qəhər tutdu. Ağlama Kərim əmi, deyə onu ovundurmağa çalışdım. Ancaq o hıçqıra-hıçqıra telefonu kəsdi. Atamın ölümü yenidən canlandı gözlərimin önündə. Ona Kərim əminin ağlamaları da qarışdı. Gözlərim yaşardı. Atamın duvardakı şəklinə baxdım. Uzaqlara baxırdı. Üzündə gülüş var idi. Yatağa uzandım. Cib telefonumdakı oxuduğu mahnını açıb gözlərimi yumdum. Atam oxumağa başladı. Bu dağı bağ eylərəm, ay bülbüllər. Bu dağı bağ eylərəm, ay bülbüllər. Yanını çardaq eylərəm, ay bülbüllər. Yanını çardaq eylərəm, ay bülbüllər. Desələr yarım gəlir, ay bülbüllər. Desələr yarım gəlir, ay bülbüllər. Yolunu çıraq eylərəm, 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 ay bülbüllər. Mahnını dinləyə-dinləyə gözlərim ağırlaşdı. Atam elə oxuyurdu, sanki heç ölməmişdi. Son. Thank you.